kişiler kimi el adamın başının üstünü kestirə bilirsən. Dayan bir. Nədir, yoxsa cəbiyə deyəcəksən? Bura bax, cəbin adı aşağı burada. Kəsin. Ay, yoldaş nəçərinik. Axı, mənim nə günahım var, e? Saatdır. Nə olsun, tapmışam da. Özgənin cibinə girməmişəm ki. Saatı haradan tapmışsınız? Onu hamısını demişim. Bitti hamısını yazdı, altından da qol çəkdirdi məcburi. Nədir? Olmaya savadı çatmayıb, pis yazıb, hə? Yox, pis yazmayıb. Zəhmət olmasa mənə də danışın. Bugün tapmışam. Satmaq istəyirdim, bu mərdim azadı başımın üstünə alıb gətirdi bura. El içində rüsvay oldum. Qutusunu neynəmsiniz? Nə qutu? Saadın qutusun. Balaca dəri qutu idi. Hə, qutu eşit tulladım, getdi. Hara tulladız? Nə bilmək, hara tulladım. Vağzalda nə çoxdur yer. İkiyəsini tanımır orada. Çox ilə yadımda qalıb.